Akşam saat 7'dir ve Ayrıba Haber'in bugün olan esas bırakılışı başladı. Stüdyoda Selmine Elekberli'dir. Efece anonslar var. ...72 min nəfər sakinin gediş-gəlişi asanlaşdı. Novxanıda iki yolun açılışı oldu. Qısa qapanma bir ailəni evsiz qoydu. İki mərtəbəli ev külə döndü. 800 min manatlıq vergi fırıldağı. Qanunsuz sahibkarlıqla məşğul olan Türkiyə vətəndaşları saxlanıldı. Həm Sumqayıtın zibillərin, həm də ki Abşeron rayonunun zibillərini gətirir, tökürlər ora və yandırırlar. Sakinlərin bu iddiasına aidiyyatı qurum cavab verdi. Məişət tullantıları həqiqətən mi yandırılır? Bakı kimi daim küləkli yerlərdə yaxınlıqda tikinti işləri aparılırsa, heç birimiz tozdan sığortalanmamışıq. Tozla nəfəs aldıqda isə ən çox əziyyət çəkən orqan ağciyərlərdir. Qarabağ Azərbaycan futbolunda yeni səhifə açdı. Ağdam təmsilçisini indi növbəti ağır sınaq gözləyir. Axşamınız xeyir olsun. İndi təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksinin tikintisini sürətləndirməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən İqtisadiyyat Nazirliyinə 30 milyon manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə 1990-cı il 20 yanvar hadisələri nəticəsində həlak olan Şövkət Ağayevə 20 yanvar şəhidi fəxri adı verilib. Prezident İlham Əliyev yenidən qurulan Pirşağı Novxanı dəniz kənarı və Binəqədi Novxanı Corat avtomobil yollarının açılışında iştirak edib. Bildirilib ki, Pirşağı Novxanı avtomobil yolu dəniz kənarı dairəvi yola birləşməklə Sumqayıtdan Abşeron yarımadasının şimal və şimal şərq hissələrinə rahat və maneəsiz gediş-gəlişi təmin edəcək. Pirşağı Novxanı yolunun uzunluğu 13,5 km, hərəkət hissəsinin eni isə 9 metrdir. Bəzi ərazilərdə isə yol tamamilə yeni tras üzrə inşa olunub. Binəqədi Novxanı Corat avtomobil yolunun hərəkət hissəsi isə 12,5 metrədək genişləndirilib. Yol 2 gediş, 2 gəliş olmaqla 4 hərəkət zolağından ibarətdir. Layihə çərçivəsində Novxanı qəsəbəsindən keçən hissədə yeni su və kanalizasiya xətlərinin çəkilişi işləri də aparılıb. Bundan başqa Novxanı qəsəbəsində dəmir yolu və su kanalı üzərində yerləşən mövcud körpülər də əsaslı şəkildə yenidən qurulub və onların eni 7 metr 12,5 metrə qədər genişləndirilib. Bu layihənin icrası nəticəsində 5 yaşayış məntəqəsinin 72 min nəfər əhalisinin gediş-gəlişi xeyli asanlaşıb. Azərbaycan, Rusiya, İran və Qazaxıstanın hərbi gəmiləri dəniz hədəflərinə artilleriya atışları yerinə yetirmək üçün Xəzər dənizinə çıxıblar. Müdafiə Nazirliyindən verilən məlumata görə müsabiqənin bu epizodunda Rusiya hərbi dəniz donanmasının raket gəmisi birinci, Qazaxıstanın Sararka raket artilleriya gəmisi ikinci, Azərbaycanın G-124 gözətçi gəmisi üçüncü və İranın Cövşən raket kateri sonuncu olaraq artilleriya atışları üzrə tapşırıqları icra edəcək. Avqustun 4-nə kimi davam edəcək birinci mərhələdə hərbi gəmilərin heyətləri hava, hədəf və nişanlarının eləcə də üzən minaları təqlid edən hədəflərin məhvi üzrə yarışacaqlar. NATO-nun Gürcüstanda keçirdiyi layiqli tərəfdaş 2017 adlı hərbi təlimlərdə Ermənistanda iştirakı Rusiyada heç də bir mənalı qarşılanmayıb. Rusiya prezidentinin səlahiyyətli nümayəndəsi, İctimai Palatanın üzvü və politolog Sergey Markov Ermənistanı iki cəbhəyə oynamağa çalışdığını bəyan edib. Bəs Ermənistan qeyri-rəsmi şəkildə müstəmləkəsi olduğu ölkədən gələcək reaksiyanı hesablamamışdı mı?
Erməni mətbuatı ölkənin NATO təlimlərinə qatılmasının güya Ermənistana əlavə dividentlər qazandıracağından yazır. Şimali Atlantika Alyansının təşkil etdiyi NATO-ya üzv və tərəfdaş olan 8 ölkənin qatıldığı hərbi təlimlərin Ermənistan silahlı qüvvələri üçün nə işə yarayacağı bəlli olmasa da, bu addımın Ermənistan-Rusiya münasibətlərini bir daha təhlükəyə atdığı göz önündədir. Bəs Ermənistanı bu riskə aparan səbəblər hansılardır? Birincisi, Ermənistanı Rusiyanın Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövqeyi qane etmir. Çünki Rusiya həm Azərbaycana silah satmaqla bu ölkənin ordusunu gücləndirmiş olur, həm də Ermənistanı Dağlıq Qarabağ ətrafındakı 7 rayonu geri qaytarmağa məcbur edir. İkinci səbəb budur ki, Ermənistan Rusiya ilə Qərb arasında konfliktdə tapdalanmaq istəmir. Üçüncü səbəb isə Avropa ilə münasibətin qorunması yönündədir ki, Qərbdən kredit və maliyyə vasitələrini cəlb edə bilsinlər. Rus və Avropalı analitiklərin fikrincə, Qaradənizdə və Cənubi Qafqaz ərazisindəki hərbi təlimlərin regionun təhlükəsizliyinə yalnız ziyan vurduğunu qeyd edən rəsmi Moskva, Ermənistanın da bu cəbhəyə qoşulmasını rahatlıqla həzm edə bilməz. Ermənistan, Rusiyanı sıxışdıraraq onu zəiflətmə siyasəti yürüdən Qərbin yanında yer almaq niyyətindədirsə, bu əlbəttə ki, onun ziyanına işləyən seçimdir. Ermənistanın birbaşa federasiya sərhədlərindəki NATO təlimlərində iştirakı artıq Rusiyanın neqativ reaksiyasına səbəb olub. Rusiyanın ictimai rəyi bunun qəti əleyhinədir. Bəs dövlət strukturlarına reaksiya gələcəkmi? Düşünürəm ki, o da olacaq. Bu reaksiya özünü Ermənistana hansısa iqtisadi problemlərlə, həmçinin Dağlı Qarabağ münaqişəsinin həllində özünü göstərəcək. Məncə, Rusiya Ermənistanın NATO sıralarında yer almasına görə onun başına sığal çəkməyəcək. Əksinə, onunla daha sərt danışacaq. Будет не заявка перед Арменией, а наоборот будет более жестко разговаривать с ней. Layiqli tərəfdaş adlanan təlimlərdə digər hərbi blokun üzvünün iştirakı nə qədər layiqlidir, bu strateqlərin gələcəyi bir nəticədir. Amma Ermənistanın ən çətin anlarda nalayiq hərəkətlərinin artıq bir aksiomaya çevrildiyi məlum məsələdir. Nəriman Hüseynzadə, Bakı. Masallıda 33 yaşlı gənc bıçaqlanaraq öldürülüb. Qətl hadisəsi rayonun Şatrova kəndində qeydə alınıb. Səhər saatlarında kənd sakinləri 33 yaşlı Təyyar Quliyevi yaralı vəziyyətdə yolda tapıblar. 3 bıçaq zərbəsi alan yaralı dərhal rayon mərkəzi xəstəxanasına çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Səhər-səhər evdə oturmuşdum, bir dəqiqə bacım gəldi, evdəki bacım. Mən dedi ki, bəs belədir, deyirlər ki, təyər evə gəlməyib, yıxılıb harada, kəndi qırağında. Bizə getdik orada, gördüm, hədə vurublar da onu da, bilmirik ki, kim eləyib, nə eləyib. Sonra götürdük, apardık, barnisə, keçindi də. Masalıda 2 mərtəbəli yaşayış evi əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə rayonunun Bədəlan kəndində qeydə alınıb. Kənd sakini Ülfət Əhmədova məxsus yaşayış evində anidən yanğın baş verib. Hadisə zamanı evdə ailə üzvlərindən heç kim olmayıb. Ümumi sahəsi 280 kvadrat metr olan 2 mərtəbəli evin 2-ci mərtəbəsi əşyaları ilə birlikdə yanaraq külə dönüb. 1-ci mərtəbə və yaxınlıqda yerləşən evlər isə yanğın söndürənlərin səyi nəticəsində mühafizə olunub. Ev sahibi hadisəyə elektrik enerjisində yaranan qısa qapanmanın səbəb olduğunu deyir. Yanan ev yeni inşa edilmişdi və ailə cəmi bir il idi, orada yaşayırdı. Səyyar vergi yoxlamalara zamanı paytaxtda qanunsuz sahibkarlıqla məşğul olma faktları aşkarlanıb. Keçlə qəsəbəsində Türkiyə vətəndaşı Uğur Safi Mustafaya məxsus mebel sexində aparılan yoxlama zamanı şəxsin vergi orqanında uçotda durmadan mebel istehsalı ilə məşğul olduğu müəyyənləşib. Eyni zamanda o, işçilərlə əmək müqaviləsi imzalamayıb. Obyektdə 701 min manat dəyərində avadanlıq və xam mal uçotdan gizlədilib. Uğur Safinin işbirliyi etdiyi Türkiyə vətəndaşı Zengin Hakanın da obyektində yoxlamalar aparılıb və onun da 90 min manat məbləğində vergidən yayındığı ortaya çıxıb. Hər iki şəxs barəsində qanunvericiliyə uyğun əməliyyat istintaq tədbirləri aparılacaq.
Zaqatala sakini isə qanunsuz ağaç kəsimi etdiyi üçün 2890 manat cərimələnib. Zaqatalanın Muxaq kəndində qanunsuz ağaç kəsimi barədə məlumat Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qaynar xəttinə daxil olub. Nazirliyin əməkdaşlarının apardığı araşdırmada həmin ərazidə yaş köküstə 7 ədəd müxtəlif diametrli ağ akasiya ağacını İlqar Gəncəliyevin kəsdiyi müəyyənləşib. Faktla bağlı protokol tərtib edilib və inzibati xəta törətdiyinə görə sakinə 2890 manat məbləğində cərimə tətbiq olunub. Nazirliyin qaynaq xəttinə daxil olmuş zənglə bağlı həmən sözü keçən ərazi Muxaq bələdiyyəsinə məxsus sel basan deyilmiş ərazi bu ərazidir. Qanunsuz olaraq akasiya ağaclarını da bu əraziden kəsmişdilər. Şöbə tərəfindən bu əraziyə baxış keçirdik. 7 ədəd köküstə yaş akasiya cinsinə məxsus olan ağac tərəfimizdən aşkar olundu və vətəndaş 2000 manat inzibati cərmə, 890 manatda təbiətə dəymiş cərmə ilə cərmələndi. Və fürsətdən istifadə edərək efir vasitəsilə vətəndaşlara müraciət etmək istəyirəm ki, özlərinə aid olmayan ərazilərdən qanunsuz ağaç kəsimi ilə məşğul olmasınlar. Həm Sumqayıtın zibillərin, həm də ki, Abşeron rayonunun zibillərini gətirir, tökürlər ora və yandırırlar. Sakinlərin bu iddiasına aidiyyatı qurum cavab verdi. Məişət tullantıları həqiqətən mi yandırılır? Bakı kimi daim küləkli yerlərdə yaxınlıqda tikinti işləri aparılırsa, heç birimiz tozdan sığortalanmamışıq. Tozla nəfəs aldıqda isə ən çox əziyyət çəkən orqan ağciyərlərdir. Qarabağ Azərbaycan futbolunda yeni səhifə açdı. Ağdam təmsilçisini indi növbəti ağır sınaq gözləyir. Bəli, ötən gecə hər kəs Qarabağın uğuruna sevindi, elə bununla bağlı sujetimiz olacaq. Təbii ki, irəliyən dəqiqələrdə odur ki, ayrı bu xəbərim izləməkdə davam edin. Məişət tullantıları gecə saatlarında yandırılır. Sumqayıt sakinlərinin bu iddiasını cavabdeyi qurum yalanlasa da məsələyə son nöqtəni ərazi Ekologiya və Təbii Sərvətlər Şöbəsi qoyub. Əməkdaşlarımız Sumqayıtda sakinlərin narahatlığına səbəb olan məsələni araşdırıb. Səhər-səhər açırıq pəncərəni, nə bilim, pis hava, pis qoxu gəlir də. İstəyirik ki, təmiz hava olsun. Otağın havasını dəyişdirmək, təmiz hava almaq onlar üçün müşkülə çevrilib. Həm Sumqayıtın zibillərin, həm də ki, Abşeron rayonunun zibillərini gətirir, tökürlər ora və yandırırlar. Çox pis şeydir də bu zibili yandırma. Vaxtı-vaxtında zibili aradan götürsələr, məhələ gəlir, yaxşı olar. Həkimlər bu cür havanın insanlara, xüsusilə də uşaqlara mənfi təsir göstərdiyini bildirirlər. Bunlardan da ən birincisi, burunda qaşınma, asqırma, su axma, tutqunluq əlamətləri, gözdə konyuktivit əlamətləri verərək qızartı, qaşıntı və ən böyük risk faktorundan biri bronxlarında problem olan asmalı, yönümlü uşaqlarda boğulma, tənginəfəslik hallarının olmasıdır. Məişət tullantılarının daşındığı poligonda yandırılması ilə bağlı iddiaları araşdırmaq üçün üst tutduq Sumqayıt Məişət tullantıları poligonuna. Alov görməsək də ərazidə tüstülənməni müşahidə etdik. Məişət tullantılarının poligonda gecələr yandırılması iddiasını əraziyə cavabdəyə olan Sumqayıt Şəhər Təmizlik Departamentinin əməkdaşları əsasız adlandırdı. Tüstülənməyə gəlincə... Çoxdanın olan zibillərdir, qışqırma gedir yayana. İstər-istəməz orada qalır, günün altında qıfşiyirik gəlir. Sonra dində orada xırda görürsünüz ki, tüstülənmə olur, yanma getmir, tüstülənmə olur. 4 saylı Ərazi Ekologiya və Təbii Sərvətlər Şöbəsi baş mühəndisin dediyini tamamilə təksib edir. Şöbə tullantıların yandırılması ilə bağlı daxil olan şikayətləri dəfələrlə araşdırıb və Təmizlik Departamenti məhz bu səbəbdən ümumilikdə 29 min manat cərmələnib. Bu il ərzində də vətəndaşlar tərəfindən bir neçə dəfə şikayət daxil olmuş, tullantıların orada yanması ilə bağlı inzibati tədbirlər görülmüş, 2 dəfə inzibati qayda cərimə olunmuşdur. Bundan əlavə biz məsələn həm Departament MMC-yə şöbə tərəfindən icraçı məcburlan göstərişlər verilir. Yəni, tezliklə bu tullantıların orada yanmasının
karşı yəqin ki alınacaqdır. Sumqayıt məişət tullantıları poligonu 1961-ci ildən fəaliyyət göstərir və 130 hektar sahəni əhatə edir. Bura gün ərzində 1500-1800 kubmetr məişət tullantısı daşınır. Yusif Qoca, Ramil Zeynallı, Əli Əliyev, Sumqayıt. Bəli, təbii ki, elə küləkli havalarda, yəni bu cür vəziyyət daha dözülməz olur. Yeri gəlmişkən, son günlər Bakıda və bölgələrdə hökm sürən küləkli hava şəraiti bir müddət də davam edəcək. Bəzi rayonlarda isə yağış yağacağı proqnozlaşdırılır. Artıq bir-iki gündür əsən bu şimal-qərb küləyinin mülayim cənub-şərq küləyi ilə əvəz olunacaqdır. Havanın temperaturu gün orta saatlarında 32-37 dərəcə isti gözlənilir. Bu cümlədən çimərliklərdə dəniz suyunun temperaturu 25-28 dərəcə arasında dəyişəcək. Bəzi dağlıq və dağətəyi rayonlarda yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Qərb küləyi əsəcəkdir və havanın temperaturu aran rayonlarında gün orta saatlarında 35-40 dərəcə, dağlıq rayonlarda isə 27-32 dərəcə isti gözlənilir. Elə küləkli hava şəraiti qızmar yayın təsirini azaltsa da, xüsusən tikinti işlərinin çox olduğu yerlərdə başqa problemi ortaya çıxarır. Toz problemi. Mütəxəssislər xəbərdarlıq edir. Tozlu hava şəraiti gözdə, ağciyərdə problemlər yaradır. Rayondan gəldim. Rayon havası təmiz, bura çirklidir. Ucu mənə pis təsir edir. Ən çox da bu yol qıraqları mənə daha çox pis təsir edir. Hava külək olan kimi toz adam nəfəsinə gedir. Bakı kimi daim küləkli yerlərdə yaxınlıqda tikinti işləri aparılırsa, heç birimiz tozdan sığortalanmamışıq. Tozla nəfəs aldıqda isə ən çox əziyyət çəkən orqan ağciyərlərdir. Son zamanlar havada tozun miqdarının artması ilə əlaqədar olaraq yuxarı tənəffüs yolları, xüsusilə də ağciyər xəstəliklərinin artması müşahidə olunur. Belə ki, ilk növbədən öncə tozlar yuxarı tənəffüs yollarına, ağciyər alveollarına daxil olur. Təngi nəfəslik başlayır, ağciyərlərin toxumalarında müəyyən müayinələr keçirdikdən fibroz toxumaların yaranması. Təbii ki, ağciyərlərdə də artıq fibroz toxuma yarandısa, bu geriyə qayıtmaz bir proses olur. Araşdırmalar göstərir ki, ağciyərlərdə yaranan şişlərin səbəblərindən biri də tozdur. Havadakı toz oynaq, böyrək, mədəaltı, vəzi və ürək xəstəliklərinə də gətirib çıxarır. Bundan başqa toz immun sistemi zəif olan insanlarda allergiyaya səbəb olur. Son zamanlar xəstəxanalara bu problemlə müraciət edənlərin sayı artıb. Şəhərlər nədən ibarətdir? Burun axıntısı, burunda qaşınma, tez-tez asqırmalar, dalbadal şəkillər və bəzən nəfəs darlığı, xışıltılar burada müşahidə olunur. Çox tozlu, küləkli havada ümumiyyətlə çölə çıxmamağı məsləhət bilərik. Həkimlər gözü həssas olan insanlar da diqqətli olmağı çağırır. Toz hissəcikləri gözdə qıcıqlanmaya, sulanmaya, hətta iltihablamaya səbəb ola bilər. Belə hallardan qorunmaq üçün çölə çıxarkən respiratorlardan və gözlüklərdən istifadə məsləhət görülür. Rüfət Seydov, Fərid Əlizadə, Bakı. Ölkədə bir neçə yerdə yeni sürüşmə sahələri yaranıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidməti sürüşmələrlə bağlı yeni hesabatını açıqlayıb. Şamaxı Cəllabad ərazilərində, eləcə də Lənkəran Lerik, Xızı Altağac yolunun müəyyən hissələrində sürüşmə aktivləşib. Ölkə ərazisindəki digər sürüşmə zonalarında isə nisbi aktivlik var. Sürüşmə sahələri hər an sürüşə bilərlər, bu xüsusilə Masallı ərazisində Güllütəpə Zübən, Şamax ərazisində Qız Meydan, Qaleybuğurt, Keçməddin. Yəni bu ərazilərdə həmişə sürüşmə ola bilər. Axsu aşırımında mütəmadi olaraq sürüşmə hadisələri baş verir. Bakı və Abşeron'a gəlincə, ötən ay zığda texnogen amillərin təsirindən sürüşmə dinamikası nisbə artıb. Masazır qəsəbəsində, Zəligörə ərazisində də sürüşmə və uçqun prosesinin aktivləşməsi qeyd alınıb. Abşeron yarımadasının günəşli yaylasında, qədim sürüşmə sahəsində çökmə oturma hadisəsi baş verir. Bu çökmə sürüşmə hadisəsi ilə bağlı, yəni evlərdə zərər var. Eyni zamanda Abşeronda Zəli göl deyilən, yəni ətraf olaraq, orada da çökmə, oturma hadisələri, sürüşmə hadisəsi baş verib, bir neçə ev ziyan görüb. Muğanlı sürüşmə sahəsində çatların ölçüləri qismən genişlənib.
İyulda Çıxuryurt Qız Meydan avtomobil yolunda sürüşmə sahəsi aktivləşib. İsmailıda Basqal Sulut avtomobil yolunun da bir hissəsində sürüşmə müşahidə olunub. Sədiyə sürüşmə sahəsində isə çökmə oturma prosesi baş verib, sürüşmə sahəsinin parametrləri artıb. Şahla Cavanşir qızı Minə Quliyeva, Namiq Abdullayev, Bakı. İnternet istifadəçilərinin çoxluğunu nəzərə alan bəzi işbazlar öz mənfəəti xatirinə sosial məkanları zərərli vasitələrə çevirir. Bəzi saytlarda informasiya axtarışı bir çox insanı məlumatdan öncə dırnaqarası reklamlar qarşılayır. Söhbət hansı reklamlardan gedir, bax bunu sujetdən biləcəksiniz. İşimlə əlaqədar sayta çox daxil oluram, yəni müxtəlif saytlara, əsasən Azərbaycan saytlarına. Orada reklamlar insanı çox narahat edir. Bəzən elə reklamlar olur ki, insan heç saytı açmaq istəmir. Hansı saytda o reklamları vermək işlə düzgün fikirdir, çünki orada müxtəlif yaş qrupu insanlar daxil olur. Yığışdırsalar daha yaxşı olardı, yəni çıxmasın o reklamlar, qıraqlarda, heç bir saytda olmasın. Vətəndaşların narazılığına səbəb saytlarda tez-tez rast gəlinən pornografik xarakterli linklər, giflər və bu tip reklam panelləridir. Belə reklamlara müxtəlif xarakterli saytlarda, daha çox isə qadın portallarında rast gəlinir. Belə saytlara az yaşlıların da daxil olduğunu istisna etməyən psixoloqlar istifadəçiləri diqqətli olmağa çağırır. Qadın olan saytlarda daha çox olması məhz buna görədir ki, qadınlar daha çox diqqət edəcəklər. Mən çox hallarda rastlaşıram öz pasiyentlərimdən ki, 15 yaşına qədər uşaqlar gətirilənir, sırf o reklamlardan çox ciddi fəsadlar görürlər. Kütləvi informasiya vasitələri və reklam haqqında qanunvericiliyə əsasən, kütləvi informasiya vasitələrində mənəviyyata zidd olan məlumatları xəbər və reklam formasında dərc edənlər inzibati və cinayət məsuliyyəti daşıyırlar. İstehlakçının mənəviyyatına, psixi sağlamlığına mənfi təsir göstərən, eyni zamanda onda ictimai mənəviyyat əleyhinə vərdişlər aşılayan reklamların, məlumatların dərc edilməsi bir mənalı şəkildə qadağandır. Mütəxəssislər web səhifədə görünən hər reklamın saytdan asılı olmadığını deyir. Web reklamlar iki növə bölünür, sayta məxsus olanlar və kənardan yerləşdirilən zərərli reklamlar. Çıxış yollarına gəlincə isə... Antivirus və malware-ya qarşı olan proqramlar köməkliyinə biz bu virusları və yaxud da bu agentləri silə bilərik. Reklama məsuliyyət daşıyan şəxslər həmin o reklam şəbəkələrindən müqavilə bağlayanda gərək bu şərtləri onların qarşısında qoyulsun. Son dövrlərdə bu sahədə qanunvericiliklə sərtləşdirilir. Vətəndaşın mənafeyinə toxunan məsələlər varsa, o özü birbaşa məhkəməyə müraciət edə bilər. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Elektron Təhlükəsizlik Mərkəzindən bildirir. Ki, istifadəçilər belə reklamlardan xilas olmaq üçün brauzerlərə AdBlock Extension əlavə edə bilərlər. Belə olduqda reklamlar avtomatik bloklanacaq. Xoşa gəlməz reklamlar adətən kompüterlərə yüklənmiş zərərli proqramlar vasitəsilə web səhifələrdə yayımlanır. Problemi aradan qaldırmaq üçün brauzerlərdən tanımadığınız bütün əlavələri silməyiniz də tövsiyə olunur. Şəhla Cavanşir qızı Sevdə Ulutal, Manaf Əzizli, Bakı. Bu arada Azərbaycanda geniş istifadə olunan antivirus proqramlarından biri ölkə üzrə bulut müdafiə sisteminin əldə etdiyi daxili statistikanı açıqlayıb. Həmin statistikaya əsasən son 12 ayda kiber təhlükələrlə üzləşən Azərbaycan istifadəçilərinin sayı 77%-dən 83%-ə qədər yüksəlib. Elə növbədə sosial şəbəkələrin həm reklam, eyni zamanda anti-reklam etdiyi energetik içkilərdən danışacaq. Son illər ölkədə bu içkilərdən istifadə edənlərin sayı xeyli artıb. Yay aylarında bu içkilərə tələbat daha çox olur. Baxmayaraq ki, energetik maye insan orqanizmi üçün olduqca zərərlidir. Hətta ölümə belə səbəb ola bilər. Ətraflı Tehran Orucuoğlu danışacaq. İsti ay günlərində sərinləmək üçün daha çox energetik içkilərdən istifadə edirik. Lakin susuzluğu yatıran bu içkiyə 5-10 dəqiqə sonra orqanizmdə yenidən tələbat yaranır. Bu içkidən çox istifadə isə insanın ölümünə belə gətirib çıxara bilər. Havaların isti keçdiyi günlərdə bir çoxunun əlində bu içkiləri görmək olar. Gənclərin əksəriyyəti isə bu cür içkilərin fəsadları haqda düşünmək belə istəmirlər. Energetik içkilərdən istifadə edirsən mi? Bəli. Gün ərzində neçədən içirsən? Azından 3 dənə. Bəs onların mənfi təsirləri var, o haqda məlumatın var? Bəli, yox, yəni sərinləmək üçün. Gündə 3-4 dənə içirəm, yaxşıdır, sərinlədir adamı. Mənfi təsirləri var, onun haqqında məlumatlısan bəs? Mənfi təsirləri heç nə mənə. Belə bir təsir zat görməmişəm, belə yaxşıdır, adamı enerjilədir, belə.
Energetik içkilərin bir çoxunun üzərində 18 yaşdan aşağı uşaqlara, hamilə qadınlara və ürək damar xəstəliklərindən əziyyət çəkən insanlara tövsiyə olunmur. Yazısı olsa da buna əməl edənlər çox azdır. Həkimlər xəbərdarlıq edir. Bu içkilərin əksəriyyəti insanlarda asıllıq yaradır. Bu içkilər görürsən ürək damar sistemini naqruzkaya salır. İçki olmayandan sonra, yəni doping qutarandan sonra insan bütün bədəni, əzələsi, hər şey o halsız hallara düşür. Həm də bu energetik içkilər yuxusuzluğa çox vaxt, axşamlar çox içəndə bu insanda yuxusuzluq əmələ gəlir. Və artıq onu qəbul etməyəndə nevrozlar əmələ gəlir, nevrosteniya əmələ gəlir, ürək damar sistemində xəstəliklər əmələ gəlir. Qiyməti 90 qəpik ilə 15 manat arasında dəyişən energetik içkilərin tərkibində olan glikoza və kafein gənc orqanizmə olduqca ziyandır. Bəzi ölkələrdə hətta energetik içkilərin satışına qadağa da qoyulub. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz. Bəli, Qarabağ tarix yazmağı bacardı. Moldovada Şerifin qonağı olan Qurban Qurbanovun getirmələri qalib gəldilər. Qarabağ 2, Şerif 1. Ağdam təmsilçisi bu uğuru ilə Azərbaycan futbolunda yeni səhifə açdı. Qarşıda bizi ağır play-off mərhələsi gözləyir. UEFA Çempionlar Liqasında 3-cü təsnifat mərhələsinin cavab oyunlarına start verilib. İlk yarış günü Azərbaycan çempionu Qarabağ Moldovada bu ölkənin ən titullu klubu olan Şerifin qonağı olub. Bakıda rəqibi ilə qolsuz seçilişə razılaşan Qurban Qurbanovun yetirmələri səfərdə qələbiyə seviniblər. İlk yarının 3-cü artırma dəqiqəsində Dino Endlovunun driblingi qarşısında rəqib müdafiəçi, dəqiq zərbəsi qarşısında isə Mikulic aciz qalıb. 1-0. Tablodakı hesab bir daha ikinci yarının son 4 dəqiqəsində dəyişib. Bu dəfə Agoli Mitchell gedişindən sonra sonuncunun başla qapının sol küncünə vurduğu top rəqib qalkiper üçün əl çatmaz olub. 2-0. Şerifin gücü yalnız təsəlli qoluna çatıb. Badibanga matçın 4-cü artırma dəqiqəsində penaltini dəqiq vurub. Şerif 1, Qarabağ 2. Ağdamlı futbolçular bu uğur ilə Azərbaycan futbolunda yeni səhifə açdı. Qarabağ ardıcıl 4-cü cəhdindən sonra Çempionlar Liqasında play-off mərhələsinə yüksəldi. Əvvəlki 3 mövsümdə Salzburg, Celtic və Viktoriya sədlərinə ilişdikdən sonra mübarizəni Avropa Liqasında davam etdirən Qarabağ, nəhayət ki, bu xoşa gəlməz tendensiyanı qıra bildi. Çempionumuz artıq Çempionlar Liqasının qrup mərhələsinin bir adımlığındadır. Qarşıda bizi ağır play-off mərhələsi gözləyir. İştah diş altındadır. Davamı gəlsin. Bəli, davamı gəlsin və elə bu qələbə münasibəti ilə futbol sevərlərə təbrik də düşür və növbəti mərhələdə uğur arzuluyuruq və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı təqdim edən ayrı bir 24-dən də ala bilərsiniz. Sabah görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Sağ olun.